Bayram günlərində regionlarda istirahət edən əcnəbi və yerli turistlərin sayında artım müşahidə olunur. Həm regionlardan Bakıya, həm də paytaxta üst tutanların sayında artım var. Ən çox üst tutulan istiqamətlər isə ənənəvi turistik dəhlizlər üzərindədir. Bu Bakı şimal, Bakı şimal qərb, Bakı qərb, Bakı cənub istiqamətləri və Naxçıvan turistik destinasiyasıdır ki, qonaqlar səfərlərini daha çox bu istiqamət ediblər. Daha çox sıxlıq Quba-Qusar regionunda, Şahdağ kompleksində, Qəbələdə, Tufandaqda müşahidə edilir. Şəki, Cənub regionunda və s. də qonaqların sayı çoxdur. Bilirsiniz, Azərbaycana 65 ölkənin vətəndaşı da hava yolu vasitəsilə səfərlər edə bilərlər və müəyyən dərəcədə prioritet bazarlarımız olan ölkələrdən də Azərbaycana həmən ölkələrin vətəndaşları və rezidentləri bu günlərdə aktiv səfərlər ediblər. Bayram günlərində Şahdağ Turizm Mərkəzində dincələn qonaqların əksəriyyətini yerli turistlər təşkil etsə də, ziyarətçilər arasında xeyli sayda əcnəbi də olub. Dekabrın 31-dən yanvarın 3-ədək Turizm Mərkəzi 17 mindən çox qonaq qarşılayıb. Bayram tətili ilə əlaqədar Şahdağ Turizm Mərkəzinə gündə təxminən 4300 turist gəlib. Hər gün minə yaxın turist xizək sürmək üçün müraciət edib. Quba rayonuna da üst tutanların sayı çox olub. Turistlər burada ondan çox istirahət mərkəzinin xidmətindən istifadə edə bilirlər. Hazırda rayona gələn qonaqlara 6 istiqamət üzrə turizm marşrutu təklif olunur. Qubaya gələn turistlər buradan Qusarın Ləzə və Həzrə kəndləri istiqamətində də səyahət edə bilirlər. Qarın yağması isə ziyarətçilərə əsl bayram ab havası yaşadıb. Bu ilki turist axını çox gözəldir. Keçən il pandemiya dövrü olduğuna görə bu il insanların istirahətə, yeni ilə çox ehtiyacı var. Cəmaat gəlir, turistlərimiz üçün biz müəyyən əndirimlər eləmişik, qəşəng keçir, çox gözəldir, hava şəraiti də, özümüzün şəraiti də, turistlər gəlir, narahatçılıq yoxdur, heç nədən hər şey qaydasındadır. İki gündə artıq buradayıq, ikinci günümüzdür, təsadüfdən də qar yağıb Quba şəhərində, çox gözəl mənzərə, çox yaxşı dincəlirik, hamıya tövsiyə edirəm bura gəlməyi. Bayram olmasına baxmaya qiymətlər münasibdir. Xidmət də yaxşıdır, şükürlər olsun Allaha, hər şey qaydasındadır. İki gündür artıq burada yox, qabaqcadan rezerv eləmişdik, bir ay bundan qabaq. Bilirdik ki, sıxılıq olacaq bayramdan ala qədər. Bayram gündə qəşən qar yağıb, əhval-ruhiyyə yaxşı vəziyyətdədir, adam çoxdur, sıxılıqdır. Mən çox şad oldum, bugün bizim xalqımız dincəlir, firavan yaşayır, çox gözəl. Allah can sağlığı versin bu Quba cəmaatına da, rəhbərlərimizə də can sağlığı versin. Mən ən çox sevindim ki, yol polisidir. Burada polis heyəti çox yüksək səviyyədə işləyir. Qubada qarın yağmasına ən çox sevinən isə uşaqlardır. Quba şəhəri çox gözəldir. Quba şəhərində ağaclara baxın, ağaclar hamısı heç yarpaq olmur. Qar təmiz qar olur. Qar da çox gözəl ağacları bəzəyir. Bir də çoxlu qar var, oynamaq olar. Bütün uşaqlara bura xoşuna gəlir. Burada çoxlu qar var, hər şey eləmək olar. Orada əylənmək olar, qar topu oynamaq olar, hər şey eləmək olar. Atıram dost-dostuma, atama atıram. Qar zadı, xoşuma gəlir. Mənim də hamısı sevdiyim gün o da Novi Qod. Qeyd edək ki, istirahətlə yanaşı sağlamlığımızı riskə atmamaq üçün pandemiyanın sanitar gigiyenik qaydalarına riayət olunması mütləqdir. Dövlət Turizm Agentliyindən bildirildi ki, bununla bağlı istirahət mərkəzlərində mütəmadi monitorinqlər aparılır. Biz bu günlərdə monitorinqlərimizi gücləndirilmişik, daha da gücləndirmişik və turizm könüllüləri təşkilatının nümayəndələrində Şahdağa, Tufandağa və s. yerlərə cəlb etmişik ki, insanların bu kütlə aktivliyinin və s. şəraitində sağlamlığının qorunmasını təmin edə bilək. Əlbəttə ki, 2022-ci il yeni start götürüb, rəqəmlər daha gec bəlli olacaq, amma biz bu illə bağlı çox ümidliyik ki, 2019-cu ilin rəqəmlərinə bir az da yaxınlaşa biləcək və belə deyək, pandemiya dövrü bu il bir o qədər də turizmə mənfi təsirini, yəni 2020-ci ildə kimi olduğu böhran təsirini bir o qədər edə bilməyəcək.
turizm könüllüləri COVID-19 pasportlarının yoxlanılması prosesinə dəstək göstərir, eləcə də sanitariya və gigiyena qaydalarına riayət olunmasına nəzarət edirlər. Fəaliyyətləri çərçivəsində qonaqların tibbi maskadan istifadə etməsi, kassa xidmətinə növbəli şəkildə buraxılışı, həmçinin qonaqlar arasında ara məsafəsinin qorunması təmin edilir.